Salam hörmətli izləyicilər, videonun sonunda izləməyinizi tövsiyə edirik. Hər zaman əlinizin altında olan soda və bal orqanizm üçün olduqca faydalıdır. Bu vasitələri birlikdə istifadə etdikdə orqanizmə müxtəlif faydalar verir və ölümcül xəstəliklərdən qoruyur. Soda və bal qarışımının faydası sağaltdığı xəstəlik barədə məlumat veririk. Şəkərə ac xərçəng hüceyrələri normaldan 15 qat daha sürətli qlukoza istehlakı üçün cəhd göstərir. Soda balla qarışdırıldığında bu hüceyrələrə gizlicə soda ötürər. Soda xərçəngli hüceyrələri məhv edərək onların normal vəziyyətə dönməsini təmin edir və ya xərçəngli hüceyrəni öldürən sürətli bir pH dəyişikliyinə səbəb olar. Beləliklə, xərçəng hüceyrələrinin böyüməsinə səbəb olan şəkər hüceyrələrə girmədən qarşısı alınır və təsirsiz hala gətirilir. Sağlamlıq baxımından faydalı olan qarışımın hazırlanma qaydası. Nə qədər bal istifadə edəcəksinizsə, soda da eyni miqdarda olmalıdır. 4 xörək qaşığı bal və 4 çay qaşığı sodanı qarışdırın. Bu sizə bir həftəyə qədər kifayət edəcək. Qarışımı soyuducuda yox, otaq istiliyində saxlamaq lazımdır. Çalışın yemək saatlarından əvvəl qəbul etməyin. Bu müalicə əsnasında pəhrizinizə də diqqət etməlisiniz. Qırmızı əti azaldaraq şəkər və un qəbuluna son verməlisiniz. Videonun sonunda izlədiyiniz üçün təşəkkür edirik. Bu tərz videoların davamının gəlməsini istəyirsinizsə, videoyu bəyənməyi və kanala abunə olmağı unutmayın. Təşəkkürlər.